Yollar səni nağıl dolu bir aləmə səyahətə aparır. Yollar səni Şüvəlanda Abşeron rəssamlıq məktəbinin tarixini, bu gününü, gələcəyini yaşadan üç nəslin nümayəndəsi ilə görüşə tələsdirir. Yollar səni ocaq başında yaranan əlvan rəsimlərlə həm söhbət edəcək. Salam uşaqlar, bugün bizi Arif müəllim Şivalan kəndinə dəvət edib. Çox maraqlı olmalıdır, mənim özümə də maraqlıdır. Birinci dəfədir ki, belə kənd həyatında rəssam həyatı ilə tanış olacaq. Deyirlər, bura emalatxanadır, həm də yaşayış var. Görəsən, bir yerdə həm çəkib, həm yaşamaq necədir, yəqin ki, çox maraqlı olar. Hava da yaxşıdır, gəlin görək bizi nə gözləyir. Eşitmirlər. Gör necə başları qarışıb ki, mən yaddan çıxmışam. Yəqin ki, məni gözləyirlər. Gedək görək bizi nə gözləyir. Maraqlıdır. Salam Səfər müəllim. Xoş gəldiniz. Çox sağ olun. Doğrucan. Bura necə maraqlıdır. Salam uşaqlar. Salam. Mən də deyirəm ki, mən niyə yaddan çıxmışam? Sən demə, burada daha maraqlı hadisələr baş verir. Uşaqlar, necəsiniz? Yaxşı. Salam mələyəkim. Gənc rəssamları Şüvəlan kəndində siz gətirib çıxartdınız. Çox maraqlı gündür. Özə bilirsiniz də, burada bizim görkəmli rəssamımız Səfərəli müəllimin emalatxanasıdır. Həm də burada yaşayışıdır. Yəni, Şüvəlan kəndində bir ziyalı nümayəndəsidir. Biz onun əsərləri ilə tanış olacaq. Hamı şəkil çəkirsiniz rəsmə. İndi görəcəyik də. Bax, gördün ki, həyətdə nələr var. Burada bu xoruzlar, adət-ənənələr, tonqallar olur. Özü də bayram ərəfəsindədir. Düzdür? Sən tonlanırsan bu tonqalsın. Uşaqlar da, hə? Evet, tonlanırlar. Yumurta döyüşdürürsən. Görürsən ki, sən bunları hamısını rəsmdə çəkəcəksən də bugün. Düzdür? Səfərəli müəllim də əsərlərini tanış olacaq. Abşeronda həsr olunmuş əsərləri var. Biz dərsdən sonra görüşdük, coşub qaşır arzular. Dostlar ilə dərsdən sonra görüşməyən darıxar. Biz dərsdən sonra yığışıb, oxuyuruq, yazırıq. Dərsdə keçdiklərimizi biz təkrarlayırıq. Biz dərsdən sonra yığışıb, oxuyuruq, yazırıq. Dərsdə keçdiklərimizi Rafael, salam. Bu sənin emalatxandır. Bax, bu gənc rəssamları gətirmişik, tanış olsun. Səfər müəllim, yaxına gəlin. Biz Səfər müəllimin əsərlərini tanış olacaq. Bu Səfər müəllimin gənc rəssam oğludur. Sizin kimi belə bir kiçik oğlan idi, bir neçə il bundan əvvəl. Rəsimləri də vardı, bax, bu stolun üstündə gördüyünüz rəsimlər də var. Rafael, sən görür, hazırlaşırsan deyəsən, sərgiyə hazırlaşırsan. Lap yaxşı. Ümumiyyətlə, mən uşaqları başa salım ki, bu Şüvəlan ətrafında, Abşeronda yaşayan rəssamlar çox vaxt elə Abşeronu çox çəkiblər. Bizim məşhur rəssamlarımız Səttar Bəhlüzadə, Toğlu Nərmanbəyev, Tahir Salahov, Fərhad Xəlilov, sonra bizim Abşeronda yaşayan rəssam bir xeyli məktəb də yaratdılar. İndi sən onun davamçılarından birisən. Abşeron rəssamlıq məktəbinin yaratdığı təsviri sənət əsərlərində dəniz sahilindəki həyatın ahəngi daim hiss olunur.
günəşi, dənizi, nefti, qədim Azərbaycan ab-havasını tərənnüm edən rəsimlər milli mədəniyyətimizin möhtəşəm hadisəsi kimi qəbul edilir. Portretlər, peyzaj və nasürmortlar bütünlükdə Azərbaycan rəssamlıq məktəbinə geniş şöhrət qazandırıb. Sərgilərin coğrafiyası, eləcə də dünyanın məşhur muzeylərində saxlanan əsərlər dünya incəsənətinin inkişafında əhəmiyyətli yer tutur. Tanınmış rəssamlarımız Səttar Bəhlulzadə, Əzim Əzimzadə, Altay Hacıyev, Arif Hüseynov, Tahir Salahov, Səfərəli Əliyev, Nazim Şahverdiyev, Abşeron rəssamlıq məktəbinin yetirmələridir. Onların yaratdığı əsərlər gələcək nəsil üçün yeni bir məktəbdir. Uşaqlar, gəlin baxın. Bax, bu gözəl bir narların əksidir. Görürsünüz ki, narlar bir atəş kimidir. Alovdur, düzdür. Siz məsələn elə bir narları bir cürbəzi görmüsünüz, düzdür. Bir oxşayanlar, ancaq bu narı da oxşayır. Bundan bir böyük bir partlayış var. Azərbaycanın ən simvollarından biridir, sənət simvollarındandır. Ona görə mən çox şadam ki, balaca vaxtında gördüyüm Rafael artıq puxtələşmiş bir sənətdir. İndi siz də bu işlərə baxacaqsınız, sonra fikirləşəcəksiniz, aşağıda gedib şəkil çəkəcəyik. Rafael, mən burada da işlər görürəm. Bu da sizin işlərinizdir. Xeyr, atamın işləri, atamın işləri. Səfər müəllimin işləri, nə gözəl işlər. Səfər. Bunlar hələ, bu da bir Səfər müəllim dərs demir, ancaq o əsərləri ilə dərs deyir. Hə, gözəl işlərdir, görürəm. Bax, burada çox gözəl bir mənzərə gördüm, o mənzərəni vermələm. Ha, bu gözəl mənzərə, Abşeronun ilk mənzərələrini, bu 70-ci illərdə çəkilən işdir. Ha, görürsünüz, çox maraqlı mənzərələr var. Artıq mənzərələrin çoxu yoxdur Səfər müəllim. Çünki evləri söküblər, ağacları kəsiblər, orada müasir evlər tikiblər. Abşeronun mənzərəsi dəyişib. Bu işə baxandan sonra mənim də yadıma gəlir, çünki mən də Abşeronda böyümüşəm. Sən də qalada böyümüşsən, mən də oradakı ab-hava mən baxanda mənə nostalji hisslər gəlir. Və hiss edirəm ki, heyif ki, bu evlər artıq yoxdur. Heyif ki, Abşeronun o gözəl mənzərələri dəyişir. Ancaq nə qədər imkan varsa, gələ o mənzərələri dəyişməsinə. Ona görə mən keçən dəfə uşaqları apardım qala kəndinə, qala kəndinin o muzeyinə baxdıq. Orada onları yığıb saxladılar. Heç olmasa, o Abşeronda olan evlərin, adət-ənənələr orada qaldı. Qəribədir. Paytaxt şəhərimiz Bakıya yaxın olmasına baxmayaraq, kəndin strukturu olduğu kimi qalıb. Bax, tarix ona görə tarixdir ki, onun ən adi daşına belə toxunmurlar. Açıq səma altında ilk arxeoloji etnografik muzey kompleksində də elə belə idi. Rafael, sən görəm burada gözəl prospektlərin var. Uşaqlara ver ki, yadlarında qalsın da. Əvvəlcə nəzən başlayırsan, əvvəlcə texniki işlərdən danış, sonra... Çərçivə asmaq hazırlanır. Mən gördüm burada çərçivələri. Gördüm bu çərçivələri. Baxın, çərçivələri görürsünüz. Hazır. Çərçivələr eləyir. Sonra... Göstər, hay, sağ ol. Götürürüm, dartıram çərçivəyə. Sonra... Müəyyən məhlulla onu seyirirsən. Jelatinlə ürün təqdim. Bax, hazır. Hazırlaşır. Hazır olur bu materiala.
sonra bunun üstünde başlayırsan fikirler, eskizler verirsen evvelce yakın. Əvvəlcə eskiz edirsən də yəqin, hə? Sonra köçürürsən bura. Ha, maraqlıdır. Ancaq çox rəssam var ki, eskizsiz götürür, elə xolsun üstündə, kətanın üstündə eləyir. Uşaqlar da başlayanda ağ kağıza başlayır. Sərbəst sonra görürsən ki, fikirləşir ki, indi aşağıdakı o xoruzları gördük, o kəndin əhvalını gördük. Başlayanda elə başlandı, qutarında görürsən ki, başqa şey çıxdı. Bu proses normal bir prosesdir. Əli müəllim, o çox maraqlı idi xoruz döyüşlərimiz gördük. Çünki bizim qabaqda Novruz bayramı bayramımız var da. Artıq çərşənbələr başlayır. Çərşənbələr başlayır. Bəlkə biz uşaqlara elə mövzularda tapşırıqlar verir. Bizim elə yəni də aşağıda düşüb çəkəcəklər. Hə, uşaqlar gəlin bura. Bax, bu Səfərəli müəllim işləridir. Sən Abşeron mövzusunu daha da dərinləşdirirsən. Bax, burada görürəm Abşeron mənzərələri, dəniz qırağı, sonra... Bax, bunları da bizim gənc rəssamımız eləyir. Rəfail, gəl bura görün. Ha, uşaqlar, baxın, görün, narın gör nə tər obrazını yaradır. Bax, müasir incəsənət stilində, yəni Abşeronun obrazını yaradır. Bu da emalxananın ən belə görkəmli işlərindən biridir. Ha? Bunun üzərində nə qədər işləmişsən? Harbisa, bir ay. Hə, bunun texnikası görürəm, metal var, parça var, düzdür. Hə, çox gözəl maraqlı, kətan da var. Yəni bu çərçivənin içində bir yeni bir forma nardır. Mən gördüm oradakı narları kətanın içində, ancaq bu biraz forması değişib. Bu heykəldir, yoxsa parçadır? Ümumiyyətlə, rəssamlıq təsviri sənət cəryanlar çoxdur. Sürrealizm var, kubizm var. Ancaq indi biraz cəmiyyət dəyişib, bilirsiniz də, dünya balacalaşıb. Hamısı indi bir balaca telefonla hər yerdə danışa bilirlər. İndi rəssamlar bunu görüb, dəyişirlər formalarını ki, insanlara biraz yeniliklər axtarsın. Bu da bir yeniliyin, məsələn, hesab edirəm ki, Şüvələndə yaradılan installasiyanın biri buradadır. İnstallasiya ingilis sözüdür. Mənası quraşdırma, yerləşdirmə, montaj deməkdir. Müasir incəsənət formasıdır. Müxtəlif elementlərdən quraşdırılaraq vahid fəzanın bədii təsəvvürünü yaradır. İnstallasiya sözü sizin üçün yeni olsa da, tarixi qədimdir. İncisənət aləmində rəssamların müraciət etdiyi avantqard cərəyan olsa da, tamaşaçı üçün qeyri-adi sənət növüdür. İnstallasiyanın əsasını Marcel Duchamp və Suarislər yaradıb. Marcel Duchamp fransız rəssamıdır. Sənət aləmində onu Amerikalı rəssam kimi də tanıyırlar. Sənət nəzəriyyətçisidir. O, ideyalarının orijinallığı ilə 20-ci əsrin ən yadda qalan adlarındandır. Onun əsərləri pop art, minimalizm, konseptual incəsənətə böyük təsir göstərib. Diqqətlə baxın. Görürsünüz, installasiya heykəltaraşlığa daha yaxındır. Amma heykəl deyil. Bəzi qurğular müxtəlif həm də müasir sənaye materiallarından düzəldilir. Bakıda fəaliyyət göstərən Yarat Təşkilatının installasiyalardan təşkil etdiyi sərgilər, təhsil tədbirləri, festivallar tamaşaçılar üçün qeyri-adidir. Uşaqlar, sizcə bu nədir? Nəyə oxşadırsınız? Ata. Çox gözəl işdir, Rafael. Bu əsasən metaldan olur da. Metaldır, şüşədir, hə? Görürəm orada gözünlə qoymuşsan şüşəni. Çox maraqlıdır. Şüşədəki olan şüşələrdən atır. Hə. Özü uşaqlar, görün, yerdə, mən keçən verilişdə sizə deyirsiniz. Palitra vardı. Görürsünüz, indi burada palitra atın ayaqlarının üstündə diyalıb orada, görürsünüz ki. Və atın üzərində elə də çox elə rəngi şey. Olmasa da, elə bir ki, rənglər bu nədir? Oradan, buradan şey olmasında verilib. Çox maraqlı. Bu əsərimiz çəkini hazırlamışsınız. Haradasa bir 20 gün çalışmışam üzərində. Ümumiyyətlə, mən sizə deyim ki, rəssamın əsərini yaranmağı tarixi vaxtı yoxdur. Ola bilər ki, bir ay fikirləşəsən, iki günə eləyəsən. Ola bilər ki, iki gün fikirləşəsən, bir ay işləyəsən. O rəssamın fərdi xüsusiyyəti, yaradıcılıq xüsusiyyəti.
bilirsiniz ki, Abşeronda külək var. Bəlkə burada külək dəyirmanları var. Yəni o dəyirmanlar su vururdu. Bax bu Abşeronun mənalı bir emblemidir, belə desək ola bilər. Yəni bu da Rafaelin düzəltdiyi bir Abşerona aid bir sintetik bir şeydir. Bu da həmin danışdığımız installasiyadandır. Yəni fırlanır. İndi külək olsa bunu qoyursaq bayırda Rafael bunu bayırda qoysaq fırlanar da küləkdə, düz deyil? Hə. Bir dənə su vurmayacaq, düz deyil? Ancaq fırlanmağını olacaq. Gördünüz uşaqlar nə tərdi? Bu da Azərbaycan rəssamlarının əsərlərində çox vaxt bu görünür, çəkilir. Artıq bu yel dəyirmanlar yoxdur. Abşeronda yoxdur. Yəqin ki, elə ona görə Rafael fikirləşib ki, bir yadigar kimi qalsın. Və siz də görəsiniz ki, belə şeylər vardı Abşeronda. İndi keçək biz rəsmlər çəkməyə. Əziz uşaqlar, biz bu gün Şüvalan kəndində olduq. Səfər müəllimin emalatxanasında olduq. Gənc rəssam Rafaelin işlərinə tanış olduq. İndi artıq növbə çatıb ki, bizim gənc rəssamlar gördükləri işlərdən rəsmlər çəksin. Bax bu gözəl tonqalın ətrafında, bu bayram axşamları ətrafında mən çox xoşuma gəlir ki, həmişə mən uşaq olanda da babalar nələr ətrafında yığışırdılar tonqalın, söhbət edirdilər. İndi həmin işlər də indi davam edir. Yəni bizim adət-ənənələrimiz hamısı davam edir. Mən hesab edirəm ki, bizi görən, bizə baxan tamaşaçılar da, gənc rəssamlar da, bölgələrdə olan rəssamlar da bizə baxıb öz əsərlərini, öz rəsimlərini çəkəcəklər, sonra bizə göndərəcəklər. Uşaqlar, biz bugün çox maraqlı hadisələr gördük, düzdür? Xoruz döyüşünü gördük, ətrafımızda, yanımızda tonqal var, görsünüz? Bunlar hamısı nədən bəhs eləyir? Hamısı ondan bəhs eləyir ki, bizim Novruz bayramımız yaxınlaşır. Və Novruz bayramı gəlməmişdən qabaq da bizim gözəl çərşənbələrimiz var. Dörd çərşənbəmiz var da, hə? Dörd çərşənbəmiz var. Su, od, yel, torpaq. Biz sizə söz veririk ki, bundan sonraki buraxılışlarımızı hamısını bir çərşənbə ilə bağlayacağıq. Abşeron Rəssamlıq Məktəbinin müasir ənənələri Səfərəli Əliyevin ailəsində daha bənzərsizdir. Rafaelin yaradıcılığında müasir Abşeron Məktəbini, Səfər müəllimin sənət əsərlərində bu məktəbin tarixini, Balaca Toğrulun rənglərlə ünsiyyətində isə Abşeron Rəssamlıq Məktəbinin gələcəyini gördük. Xarakterlərindəki sadəlik, səmimiyyət sanki boyalara qarışıb tablolara köçüb. Digər mənzillərdən fərqli olaraq bu evin bəzəyi rəsimlərdir. Rafaelin, Səfərəli Əliyevin danışan tabloları, bir də Toğrulun aydın çöhrəsidir. Divarlardan boylanan hər əsər bir an dayan, ayaq saxla deyir. Səni düşündürür. Bu düşüncələr səni sirli-sehirli aləmə aparır. O aləmdə üç nəslin təvazökar siyaması ilə tanışlıq sənə təsviri incisənətin avantqard üslubundan söhbət açır. Gənc rəssamlar, biz bugün Şüvalan kəndində, Səfər müəllimin emalatxanasında, gənc rəssam Rafaelin emalatxanası işlərlə tanış olduq və sonda bu gözəl bizim ənənəmiz olan tonqal ətrafında bizim tamaşaçılarla sağollaşırıq. Ona görə mən istərdim ki, bütün uşaqlar da bu günlərdə tonqal ətrafında yığışsınlar, öz rəsimlərini çəksinlər və sonradan da bizim studiyaya göndərsinlər. Uşaqlar, mən inanıram ki, bu maraqlı verilişlərimizdən sonra sizdə yeni fikirlər yaranacaq və e-mailımıza mütləq öz maraqlı şəkillərimizi, rəsimlərimizi göndərin. İnanıram ki, sizin də xoşunuz gəlir onları efirdə görəndə. Dəmin müəllim, istəyirəm əllərinizi qoyaq görə işçisi necədir tonqalın.